Salam, hoş gördük. Hər vaxtınız xeyirli uğurlu olsun, dəyərli tamaşaçılarımız. Bugün də yollanırıq tanımadığımız qapıya. Qapını döyəcəyik və söyləyəcəyik. Ay evyəsi, evinizdə kim var, kim yox. Bu dəfə də tək deyiləm, bu dəfə yol yoldaşım, çox hörmət etdiyim, dəyər verdiyim dostum, əzizim Murad Sadıq. Murad, hoş gördük səni, necəsən? Təşəkkür edirəm, yaxşıyam. Necə ola bilərəm ki, əziz dostumun verilişindəyəm, yanındayım və bütün tamaşaçıları salamlayıram. Biz də səni salamlayırıq, səni sevənləri salamlayırıq. Cümə axşamıdır, gözəl bir vaxtdır, əyləşmişsiniz, bizi izləyirsiniz. Bir fincan siz də çay süzürsünüz və bizim maraqlı söhbətlərimizi dinləyirsiniz. Bilirsən də, artıq Murad qonağım olub bir dəfə verilişin formatını bilir və mənə elə gəlir ki, Muradı tanımayan yoxdur. Hə, Murad? Valla, məncə tanıyacaqdır. Hara yollanaq, hara gedək? Seçimi özün et, ay Murad. Yəni, bizə fərq etməz. İstəyirsən rayona gedək, istəyirsən başqa şəhərə gedək, istəyirsən qəsəbəyə gedək. Bizə fərq etməz, buyur. Azərbaycanın hər bir yeri gözəldi, hər bir rayonu, hər bir şəhərin söz olmaz. Yəni, gözəldi. Gözəlinə heyranam. Ümumiyyətlə, Azərbaycanın, Bakının, Bakı kəndi olsun. Bakı kəndi olsun. Operatorımızdan da soruşaq hansı kənd? De görüm. Balaxanı söylədi. Balaxanı. Amma Balaxanda biz deyim ki, bu mövsüm olmamışıq. Onu da qeyd edim. Balaxanı əhli. Biz bu mövsüm sizdə olmamışıq. Necədir? Balaxanda sonuncu dəfə nə vaxt olmuşsan? Xəbərin var mı? Hətta Balaxanı küçələrin bəh, bəh, bəh. Deyərdim ki, artıq mən oranın küçələrini içəri şəhər küçələrinə bənzədirəm. Bəli, çox gözəl küçələri var, abadlaşdırma gözəldir. Yəni, ora olmamışıqsa Balaxanı kəndi, gedək böyük bir məmuliyyətlə. Elə isə Balaxanı əhli bizi gözləyin, kim var, kim yox komandası ilə bərabər gəlirik. Murad Sadıq dünən mənə zəng etdi və bir maraqlı söz dedi. Nə dedi? Yol üstü bir azdan. Biz izləyin. Yolçu... Yolunda gəlir. Yolunda gəlir. Atay qapılar Görünür gözümə Mehriban insanlar Mən də bir insanım Sinəmdə ürək var İndi bir dünyayam Sevdiyim mələk var Açılır üzümə İnan ki qapılar Məndə bir insanam, sinəmdə ürək var İndi bir dünyayam, sevdiyim mələk var, var, var Açılır üzümə taybatay qapılar Görünür gözümə mehriban insanlar
Bəli, tədarik görürük. Murad Sadıq bu həftəki qonağımdır. Murad, sən bilirsən də sənə kökəlmək olmaz. Az yeməlisən. Hamıdan eşittim bunu, səndən də eşittim. Yəni bunu səni sevənlər söyləyir. Bəli. Maşallah, Azərbaycan mətbəxinə yeməklərinin söz ola bilməz. Ona görə diyanmaq olmur. Amma ki, çalışırım, özümüz ağlayıbdır. Murad Sadıq dünən mənə zəng vurdu. Çəkilişdən bir gün əvvəl. Söylədi ki, Lalə, mən heç soruşmuram sən mənə nə suallar verəcəksən. Amma bilirəm ki, bir sualı verəcəksən. Dedim, ay Murad, o nə sualıdır? Dedi, sual verəcəksən ki, niyə evlənmirsən? Ay Murad, 6 il bundan öncə bu sualı sənə verdim. Niyə evlənmirsən? Sən mənə sadaladın. Mənim evlənəcəyim qız necə olmalıdır? Nə demişdin, ay Murad? Yenə də həmən kriteriyada dayanıram. Gözəl olmalıdır, incə olmalıdır. Bir oçum, mən bu xanımdan, qızdan elektrik alım. Yəni, mən sevməsəm, ailə qura bilmərəm. Yəni, belə deyək də, ya bir daha, üzr istəyirəm. Belə deyək ki, məcburiyyət qarşısındakı, ay, 33 yaşımda, ay, bugün mənim 32 yaşım var, sabah 33 olacaq deyə evlənim, yox. Məcburiyyət nə heç nə alınmır. Gərək ürəyəvə hopsun və elektrik olsun və bir az xanımda gözəllik olsun, incəlik olsun. Hətta səsi də gözəl olmalıdır ki, bir az nübahisəmiz olanda səsi qulağıma xoş yatsın. Eşitdiniz də, hörmətli xanımlar. Hətta Murad səsə belə fikir verir ki, xanım. Amma bir şey qeyd edim ki, Muradın telefonla danışanda çox belə mülayim, gözəl səsin var. Muradın atası Sadıq müəllim. Murad Sadıq atasının adını götürüb özünə, hər kəs bunu bilir. 6 il bundan öncə mənə bir şəkil hədiyə etdiniz. Hələ də divarımdadır. Hər zamanda baxıb xatırlayıram. Yəni, şəkil çəkməyə davam edirsiniz? Bəli, bəli, şəkil çəkməyə çağacın davam edirəm. Mənim sənətimdir. Bir gün çəkməsəm, darıxıram. Satış necədir, varmı? Qabaq vardı, yaxşı çəkir. İndi biraz zəifdir. Yəni, dərs verirəm mən uşaqlara. Yəni, tələbələriniz var, öyrədirsiniz. Bəli, bir 30 nəfər tələbələrim var. Tam razı olduğunuz tələbəniz varmı? Bəli, var. Mənim tələbələrim, maşallah, indi bir 3 nəfər akademiyada oxuyurlar sonra. Balacılar, tələbələr, onlar gimnaziya giriblər. Yəni ki, mən çalışıram ki, nə var, özüm nə bilim, onlara verim sözünü açıq. Sənətinizi davam etdirən var mı evladlarınız? Bəli, mənim nəvələrim maşallah belə çəkirlər. Hamısı başı, 6 dənə nəvəm var. Maşallah. 6-sı da rəssamlıqda çəkirlər. Burada düz onlar 2 dənə böyük nəvəm var. Orada Türkiyədə institutdadırlar. Deməli, o medinstitutda oxuyurlar. Amma bacarırlar, görsədir, baxır, ərdən bir deyir, baba bir dənə bax. Baxıram, deyəm, süz çəkmişsiniz, deyir, hə, baba biz çəkirlər. Maşallah, qəşən çəkirlər. Canlı-canlı bir ifa et, iştahımız lapda artsın, tədarikimizi görək. Küçələrə susarmışam, küçələrə susarmışam. Yar gələndə toz olmasın, yar gələndə toz olmasın. Elə gəlsin, elə gitsin, elə gəlsin, elə gitsin. Aramızda söz olmasın, aramızda söz olmasın. Ay, səsinə qüvvət, təşəkkürlər Murad. Və biz davam edirik, birazdan tanımadığımız qapını döyəcəyik. Ay, evliyəsi, evinizdə kim var, kim yox, onu birazdan bilir.
doğrudan da küçələri, qapıları, ümumiyyətlə mərkəzi çox gözəldir Balaxanının. Mən bilmirəm indiyə qədər niyə bura gəlib çıxmamışdım, amma hal-hazırda buradayam və tanımadığım bir qapını döyəcəm. Gəlin görək, kimin qapısını döyəcəm. Babanın adı? Xanlar. Xanlar müəllim, necəsiniz? Çox sağ olun. Siz necəsiniz? Yaxşıyam. Kim var, kim yox evdə? Uşaqlar, yoldaşım, qızlarım. Ay, nə gözəl. Bir kəlmə söz soruşa bilərəm. Buyur, buyur, buyur. Qonaq gəlmişəm. Əcib eləmişsiniz. Xoş gəlmişsiniz. Qəbul edirsiniz? Həri. Müğənni ilə gəlmişəm. Əcib eləmişsiniz müğənnidir. Hani müğənni biz, hani biz. Gözləyir də, qapı döyən mənəm, o kefdədir, oturub maşında, mənə gözləyir ki, Lalə hansı evə gedəcək, rahat mən də gəyib oturub çay içəcəm. Hə, Lalə yadımı düşdü adın. Hə, biz hər dən televizoru baxanda. Salam eləkim, necəsiz, xoş gününüz olsun. Hə, AVB-si deyəndə, biz elə bilirdik ki, o veriliş belə əvvəldən qurma verilişdir, akasusu görürük, ha, yox. Qurma deyil, elə o günü gedirik, o günü də gəlirik, o günü də məsələ həll edirik. Əcəb eləmiş. Xalan adı nədir? Yoldaşınızdır. Bəli, bəli. Esmirə xanım. Esmirə xanım, necəsiniz? Sağ olun, sağ olun. Kişi dedi ki, xoş gəlmiş. Xoş gəlmiş. Gəl, ay Samir. Gəl, gəl, görək xanlar müəllim. Xanlar müəllim, gəlin. Belə dost, tanış, qohum, əqraba yığa biləcəksiniz? Baxarıq da indi, görək. Xala, kimə zəyin vurursun? Kim gəldi? Kim gəldi? Hə, xoş gəldi. Samir, belə deyək. Xala artıq söz verdi ki, bura indi dost, tanış, qohum, əqraba yığılacaq. Sən də gedirsən, muradı gətirsən, gəlirsən. Ay, evyəsi. Ay, evyəsi. Kim var, kim yox? Xoşum gəlir. Həmişə sən oxuyanda mən sənə baxıram. Pas deyənlə. Bildizdə adı nədir? Hə, Muraddır. Muraddır. O da papasıdır. Sadıqram. Sadıq müəllim. Ömür versin. Gəl, xoş gəlmişsiniz. Keçin. Gözəl bir ailənin qonağıyıq. İkinci qapı döydü. İkinci qapıdan qapını üzümüzə açdılar. Və biz birazdan masa ətrafı maraqlı söhbətlərimizlə davam edəcəyik. Buyurun. Thank you.
qapısını döydü. Ağsaqqal, Ağbirçək ailəsidir. Xanlar müəllim, Rızaev Xanlar müəllim qapını üzümüzə açdı. Xoş gördük bir daha sizi. Çox sağ olun. Xoş evin sahibi. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Həmişə şad günlərdə görəcək. Maşallah, xanım dedi bilmirəm. Amma topladı za insanları. Hamısı Qalaxanı əhli. Necə deyirlər? Hamısı qohumlardır, qonşulardır. Necə deyirlər? Hamısını canım qurban. Mən özüm də necə deyirlər? Xasiyyətim çox belə özümü tərifləmirəm. Hamısı ilə deyib gülüb danışan adamam. Ay xanlar müəllim, elə simanızda yazılı bu. Ki gözəl insansınız. Hə, çox sağ olun. Çox sağ olun. Nur tökülür kişinin simasından. Xanım kimdir? O da elə onu çox istəyir. Xanım özü desin. Kimdir, qonşudur, qohumdur, nədir bilmirəm axı. Həm yaxın qohumuq, həm də qonşuyuq. Yaxın qohum deyərkən? Yaxın qohum, xanlar əmi, mənim deməli yoldaşımın. Dayısı. Əmi oğlu. Bu qız jurnalistdir. Mən özüm işləmişəm vaxtı ilə. Vaxtı ilə müxbir işləyib. Harada işləmişsin? Olaylar informasiya agentliyində və qəzetində. İndi işləmirsin? Xeyr, hazırda ailə vəziyyətimlə əlaqədar olaraq övladlarım dünyaya gəldi. Ay maşallah, əsas odur. Əsas odur, ailədir. Yaxşı etmişsiniz, Allah qorusun. Bu neçə xanım mənim bibim qızının, doğma bibim qızının qızıdır. Bibi nəvəsi. Bibi nəvəsi. Həm də ki, əmi nəvəsi. Maşallah. Bunun qaynatası mənim doğma əmim oğlu. Məsələn ki, yoldaşı əmim nəvəsi. Əmim. Yəni, qohumlara qız verib qız alırsın. Həm də, beləncik olub bu. Mən özüm belə sənət adamları ilə, müğənnilərlə, aktyorlarla vaxtı ilə çox müsahibələr eləmişəm. Maşallah, danışacaq bu barədə. Növbəti gələn qonaqları da görək kimlərdir. Tanış edək tamaşaçılarımızla. Aha, xanım kimdir? Xanım da maşallah gəldi. Vaxtı ikən Esmirənə iş yoldaşı olmuşuq. İndi hal-hazırda mədəniyyət evində işləyirəm. Tanıyıram onları. Belə baxanda, balxanda bütün hamı bir-birindən qohumdur. Axtarsan dərinə getsin, mən də olub bu ailəyə bəlkə də qohum çıxıram. Ona görə də Esmirənin də ad günü olub. Ona uzun ömür, can sağlığı arzulayıram. Nə vaxt olub? Deyir dünən olub, hə? Düz də eşitdim dünən. Ad günü olub. Yaşınızı deyim deməyim. Deyim də 64 yaşı olub xanımın, bu evin sahibəsini. Təbrik edirik ona, ona uzun ömür, can sağlığı arzularam. Çox gözəl ailədirlər bu ailə. Və gözəl bir xanım burada əyləşib. Nə xoş, çünki niyə xoş? Eviyyələri söyləyən kimi dedim, ay nə gözəl, Balaxanı haqqında məhz o xanım danışacaq. Balaxanının bələdçisidir. Hə? Yəni, bura turistlər gələndə ancaq sizi göndərirlər, yoxsa necə? Məndən başqa 2 nəfər də var, yəni 3 bələdçi biz burada çalışırıq. Özümü təqdim edirəm ilk öncə, Kərimov və Səkinə, Balaxanı qəsəbəsində artıq 3 ildir bələdçi kimi çalışıram. Xanlar əmin ailəsində demək olar ki, 1-2 ildən çoxdur ki, tanıyıram. Və çox hörmətim var hər ikisinə, çox qonaqpərvər, çox yaxşı. Səmimi insandılar. Səkinə xanım, siz də çox sağ olun ki, bir zəngə gəldiniz və birazdan Balaxanı haqqında mütləq danışacaqsınız. Çünki bilənlər bilir, bilməyənlər bilsin. Aha, buyurun siz. Mən də Əl-Heydərli Əl-Heydər. Özüm aşbazam, belə deyə Balaxanını çalışırıq biz. Tanıdaq yemək sektorunda. Ağsaqqal, Ağbirçək biz, yəni ruzu bərəkət olardadır. Yəni dincəlirik bu günləri, başqa heç yerə gedmək. Buradayız. Yəni Balaxanı əhlisiz. Balaxanı əhliyik, bəli. Balaxanı əhli ümumən hamısı onsuz da qohumdur. Bir-birindən. Qohum, qardaş, hamısı yaxındır. Xeyirdə, şərdə bizdə Balaxanda hamısı yığışır. Subay sən hələ? Yox, evliyəm. Neçə övlad var? Hələ tez evlənmişəm. Yəni. Ay, maşallah. Maşallah, Allah sənə nəsib etsin. Əgər aşbazsansa, birazdan sən də Balaxanı mətbəxindən danışacaqsan. Aha, evin sahibəsi bir daha özünü təqdim etsin. Rızaeva Esmira, Faik qızı. Esmira xanım, bayaq həyat yoldaşınızdan soruşdum. Esmira xanım da Rızaeva olub, ailə qurandan sonra deyir, necə olmalı idi, başqa cür ola da bilməzdi. 43 ildir uşaq Rızaevayam. Evə zəng gəlir. Yəqin bütün qohum əqrabanın artıq xəbəri var ki, bizim komanda, kim var, kim yox komandası buradadır. Hə, qaldırın telefonu. Çayımız niyə gəlmir, qız?
Gəlir. Murad Sadıq bu evin qonağı. Murad Sadıq mənim bugünkü yol yoldaşım. Tək yox, atası ilə bərabər. Atası heç zaman onu tək buraxmır. Hər zaman atası ilə bərabərdir. Sadıq müəllim rəssamdır, müəllimdir və bizim dəyərli dostumuz oğlu Murad Sadıq. Murad, təəssüratlarını, çünki sən bu təəssüratı bir dəfə yaşamısan. Bu isə ikinci dəfədir. Bəli, bu artıq ikinci dəfədir və təşəkkür edirəm ilk öncə bizi belə gözəl, isti, belə gözəl abuhava ilə qarşıladığınız üçün sizə təşəkkürümü bildirirəm ilk növbədə və mən də sizi doğum günü münasibətindən ürəkdən təbrik edirəm. Sizə möhkəm can sağlığı arzulayıram, uzun ömür arzulayıram. Ad gün olub bir mahnı oxuyu xanım üçün, Esmira xanım üçün. Sən dünyaya gələn gündür, gələn gündür. Evimizdə toydur, indi toydur, yündür. Sən dünyaya gələn gündür, gələn gündür. Evimizdə toydur, indi toydur, yündür. Deyək gülək, arzu dilək, arzu dilək. İsmin ad günün mübarək, mübarək. Deyək gülək, arzu dilək, arzu dilək. İsmin ad günün mübarək, mübarək. Ad günün, şad günün, mübarəkdir, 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 mübarək. Hallar müəllim deyir ki, sən dünyaya gələn gündən artıq Esmira xanım 44 ildir sizin evdədir. 44 ildir ad gününü bu evdə qeyd edir. Nə hədiyyə etdiniz ona? Onu... Reklamlar. Yox, yox, qoy deyim də. Mən həmişə onun üçün bir dənə xalat alıram. İnşallah. Hə, biləndir ki, bu boşqablar yoxdur, nimkələr. Deyilməyəm ki, heç nə lazımdır, gör, bundan al gələməyəm üçün. Hə, bunları qoyum üçün, qızlarım üçün cəhiz qoyum. Hərinçik doğulub, demək 2000-ci ili kimi alırdım, bu da yığırdı, alırdım, yığırdı. 2000-ci ilə kimi? 2000-ci ili kimi. Sonra ki, qızlarımı ki, nişanladım, köçürdüm. Allah hamısı ailələri xoşbəxt eləsin. Mənim ailəmi də onların içində. Amin. Nəvələrim var, 6 dənə nəvəm var. Allah saxlasın. Hə. Maşallah. 4 oğlandılar, 2 qız xeylağı. İkisi buradadır, hə? Hə, bu iki. Adın nədir? İmran. İmran və? Rafiq. Rafiq buradadır, orada biri də. Onun adı nədir? Nicat. Aha, deməli 2000-ci ilə kimi, 2000-ci ildən sonra? Nə 2000, nə cür yəni? 2000-ci ildən sonra nə olur? Hə, hədiyə. Mən hələ onun üçün hədiyəyəm də. Mən hələ onun üçün hədiyəyəm. Kişilərin ən, belə deyək də, birinci verdiyi cavab, mən hədiyəyəm, nə olur? Yaxşı, sən hədiyəsən, bəs o sən üçün nədir? O da mənim üçün hədiyədir. O, heç olmasa ən azına hər il aşıvı süzür, hər il yeməyəvi bişirir. Bilirsən, qızım, bizim sözümüz, indi üzr istəyirəm hamısından, o vaxtdan ki evlənmişik, 1980-ci il, oktyabrın ayının 4-i. Demək, 1980-ci il, oktyabrın 4-i. O vaxtdan bir-birimizin sözünü, mən nə demişəm, o eləyib. O da nə deyib, mən eləyim. Maşallah, çox gözəl. Bir-birinizi hər zaman anlamısınız. Amma çox maraqlı il söylədi. 1980-ci il. Köhnələrdə 1000. 1982 yox ha. 1982. Oktyabrın ayının 4-i. İndiyi kimi yadımızdır. Siz üçün söhbə edelim nə cür olur. Qohum deyil ki. Uzaqdan uzağa. Uzaqdan uzağa, nə bilim, rəhmətlik anamın, anamla onun rəhmətlik nənisi, xalı qızı olub, nə bilim. Uzaqdır o heç, o getdi, körpü məsələsi. Yaxınlaşacağım bələdçimizə, Səkinə xanıma. Səkinə xanım, mənə maraqlıdır, tamaşaçılarımıza maraqlıdır, məktəblilər, tələbələr. Balaxan haqqında burada
tarixi abidələr var. Burada maraqlı ümumiyyətlə artıq bir 3-4 il olar ki, artıq burada abadlıq işləri aparılıb, bəlkə də çox bilmirəm. 19 hardasa bəli. Biraz tarixi haqqında danışın, maraqlı nə bilirsinizsə danışın və yaxınlaşacağım birazdan bizim xanıma da. Aha. Ümumiyyətlə, Balaxanlı qəsəbəsi Abşeron yarımadasının tam mərkəzində yerləşən və tarixi çox qədim olan qəsəbədir. Bu qəsəbədə məskunlaşma ta 2-ci əsrə kimi aid olunur və burada bizim bir çox tarixi abidələrimiz var ki, həmin o tarixi abidələrin üzərində yazılan tarixlərə görə biz bilirik ki, həqiqətən də bura çox qədimi yaşayış məskəni olub. Belə ki, burada 15-ci əsrə aid, 14-cü əsrə aid bir çox tarixi abidələrimiz mövcuddur. Qum hamamı, Ovdan, Şakir Ağa türbəsi, Hacı Şəhla məscidi, Kərmansaray, yəni bir çox tarixi abidələrimiz var. Bundan əlavə, ümumiyyətlə, Balaxanlı qəsəbəsi bir çox iqlərlə Bakıda tanınır. Yəni, belə deyim də, Bakıda ilk dəfə olaraq, Azərbaycanda deyərdim, ilk dəfə olaraq futbol məhz Balaxanlı qəsəbəsində oynanılıb. Ümumiyyətlə, Azərbaycan kinematografiyasında çəkilmiş ilk filmlərdən biri olan Bir Beybətdə Neft Yanğını 1898-ci ildə məhz Balaxanda çəkilib və ona aid də kiçicik belə bir abidə hazırlayıblar. Bir çox iqlər ümumiyyətlə Balaxanda olub. Sizin evinizdə çox qədim bir saat da var. Hal-hazırda divarda asılı və hal-hazırda işlək vəziyyətdədir. Neçənci əsrin? Neçənci əsrin? 1812-ci ildən. Hə, 1812-ci ilin saatı. Çox maraqlı. Və xanım söyləyir ki, burada hətta bir film çəkilib. Hansı film? Səhər kinosu. Düzdür, bu evlər yox idi, içərdik evlər, qaynatamın vaxtında. Bu evdə, bu ev. Bu evdə, qaynatamın vaxtında otağın birini eləyiblər, kino çəkənlər üçün kassa, pul verən yer. Həyətin içindədəki relslə artistlər çəkiblər də, oynayırlar, neynirlər. Aslan da ki, buradan küçəyə çıxanda, hasarın yanında o gülləliyirlər onu. Bizim məhəllədir. Səhər kinosu bu həyətdən çıxıb. Məhəlləyə çıxırsınız, orada şey var, Aslanovka. Aslanovka yanında orada vururlar onu. Aşbazımız da var. Aşbazdan da nə öyrənərlər? Balaxanaya aid, ümumiyyətlə, Balaxanının özünə məxsus yeməyi varmı? Balaxanının deməzdim, yəni ümumən Bakının deyərdim də mən. Çünki, amma Balaxanında, məsəl üçün, əsas bizdə məşhur düşbərədir. Yəni ki, onu böyüklər mənlə... Ümumi Bakı yeməyidir. Ümumi, bəli. Qutab da ümumi Bakı yeməyidir. Burası, yəni, Balaxanlılar daha çox... belə deyək də, bizdə bir dənə deyim var kənddə, yiyi biçən oluruq da biz. Biz yeməyə daha ön planda olur bizim üçün maraqlı yeməklər, fərqli yeməklər. Balaxanı qovurması var. Qovurması da var, bəli. O nə yeməyidir? Kənd qovurması, toylarda verilən qovurmadır. Bizdə hindi-hindi bir restoran keçirdər toylarımız. Həmşə daim kənd toyları olub, hər öz qapısında, məhəlləsində. Toylarda bizdə yekə kasaların içində küftə bozbaş verilərdi. Deyirəm, indi böyüklərin yanında mən danışıram bunu, onlar daha yaxşı verirlər, üzr istəyirəm onlardan. Onun da alıcı da qovurma olardı, kartof, qızartma, ətlə, dana əti ilə maraqlı bir şeydir. Eşdiyimə görə Balaxanın öz danışıq dili də var. Hə, Balaxanı dili var imiş. Hə, məsələn, Balaxanı dilində tamaşaçılarımızı salamlayın. Xaşanmarind. Həmmə şumu xaşanmarind. Çox maraqlı, əla. Yəni, Balaxanı əhli hamısı bilir bu dili, yoxsa cavanlar artıq bilmir? Hamı bilir də, çoxu bilir. Uşaqlarla danışmırıq evdə, amma onlar da böyüdükcə bizdən götürürlər də, elə bir sözlərə öyrə. Biz danışdıqca onlar da öyrənirlər hamısı. Siz yəni hər an danışırsınız, yoxsa kimsə qonaq gələndə başa düşməsin deyənə danışır? Gündən öz ləhcəmiz də, öz danışığımızdır da, danışırıq. Hər gün danışırıq, hə.
Anlar müəllim. Esmira xanım deyir, sən ancaq kişi ilə danış. Kişidə nələr var, nələr var? Buyur, eşidirəm. Xanlar müəllim, ümumiyyətlə, nə işinlə məşğul olmuşsunuz? Harada işləmişsiniz? Demək, mən 47-48 il hökumət üçün işləmişəm. Məndə başqa şeylər olmayıb. Özü də 3 yerdə işləmişəm. Lap əvvəlcədən işləmişəm dəmir yolunda. Demək, 72-ci ildə əskərliyə getmişəm, 74-də gələndə sabunçuda işləmişəm, dəmir yolunda, mexanik işləmişəm. Bir 6-7 il işləmişdim orada, oradan çıxdım, dərman zavodunda işləyirdim. 1978 idi ili 79-cu ildə. Yəni xanımdan qabaq? Xanımdan qabaq, hə, dərman zavodundan çıxdım, bir 3 il işsiz qaldım. Neyin ki mənə, bütün mənim yaşımda olan o vaxt hamısı işsiz qaldı. Zavadlar bağlandı, fabriklər bağlandı, nə bilim. Sonra oradan çıxdım, getdim nefti işlədim. Balıxanlı neft deyilən bir şey var. Neft zavodu? Yox, neft mədəni. Neft mədəni? Demək, Balıxanlı neftin 8 dənə mədəni var. Mən 8-ci mədəndə getdim oraya. Mən özümü də demək texnikumu qutarmışam, energetika texnikumunu 78-ci ildə. Soruşdular, nə işləmişsən, nə işləmişsən, mən həmişə mexanik işləmişəm, mançor işləmişəm. Məni sıraca götürdülər mançor. O vaxtdan düz 17-ci ili kimi mədəndə işlədim. Bir dənə pirçinim olmadı, haçan çağırırdı, gecə də çağırırdılar, gedirdim, burğuları işə salırdım. Bir dənə mən tökdürdüm, məndən başqa da orada mançorlar var idi də. Sonra 17-ci ildə mən işdən çıxdım. İndi hal-hazırda pensiyadayım. Təqaüddəsiniz? Bəli, təqaüdüm yaxşıdır. Kürdoxana bağlarında bağımız var, əncilim var. Üzümüm var. Hal-hazırda da? Hal-hazırda, hal-hazırda. Sentyabrda əncirsizlikdir. Buyur, hə. Demək, neçinci il idi biz? 1964-cü ildən biz o bağlardayıq, tabi bugünkü günü kimi. Aha, bağda, yayda gedib dincəlirsiniz? Hər il, deyiləm də, 64-cü ildən tabi bugünkü günü kimi. Gedirik bağa, 3 ay yayı, 4 ay yayı orada dincəlirik. Ailəmlə bir yerdə, nəvələrimlə bir yerdə. Ay baba, xanımı işləməyə qoymusuz? Yox, o günkü deyirəm də, 1980-ci ildə evlənmişik. O, harada şeydə, buxaltır işləyib, burada Balıxanada. Evi gələn kimi bizim söhbətimiz oldu. Dedim, bax, istəyirsən işdə, istəyirsən evdə ol. Hələn çünki də o gündən başlamışdı işləməyə, mənim evimdə. Yoldaşım Səhər Künosundan danışdı. Lütfi Məhmədbayov çəkilmişdi də orada. Lütfi Məhmədbayov gəlirdi bizim evdə, burada qrimliyazat elirdi onunı. Bir epizod gedirdi, çəkilmədi yenə təzədən. Yəni, icarəyə götürmüşdülər, pul verirdilər, yoxsa elə belə icazə verir? Yox, o vaxt pul zadı yox idi, heç nə, yox. Sən icarə dedin, vaxt siz gəlmişsiniz çəkilişə, indi mən sizdən pul istəyim, çünki pul verginə belə. Yox, day günlərlə sizə əziyyət veriblər də. Nə olsun, biz o vaxt kişi olmuşuq, beləncəyik. Sonra bu günü 12 çəkəndə bütün Balıxanı, Allah rəhmət eləsin, qozalarımızı, Allah rəhmət eləsin. Onlar, demək, onlara künoğu çəkəndə 3 manat pul verirdilər. Hə, Murad, axırıncı dəfə Balıxanda nə vaxt olmuşdun? Mən sözün düzü çoxdan olmuşdum, amma indi gəldim, çox xoşuma gəldi. Həm, necə deyim, cəmaatı çox milayim, gözəl, həm özü qəşəng, belə yolları seçdi, yolları sözü olur. Mən sanki bir ki, içəri şəhəri bənzəyir və çox da gözəl yolları var. İnsanları da çox mehriban və qonaqpərvərdilər.
Bələdçi xanıma yaxınlaşacağım mən bir daha. Və Səkinə xanım, turistlərimiz çox olurmu? Gəlirlər. Yəni təbii ki bu bura düzəlməmişdən öncə inanmıram bura turistlər gəlirdi, gəlmirdi. Yoxsa xeyr, təbii ki gəlmirdi. Yəni adi bir qəsəbə idi. Amma yenilənəndən sonra buradakı məsəl üçün fasadlar yeniləndi, damlar dəyişildi, divarların fasadlarında müəyyən bir şəkillər çəkildi. Yəni hər təbəqə, hər insanın bir düşüncəsi var. Məsələn, Balaxana gələn insanların bəziləri sırf şəkil çəkdirmək üçün, fotosesiya üçün gəlir. Bəziləri sırf bəy gəlinlər görmüşü gəlirlər. Təbii ki, bəy gəlinlər olur. Ümumiyyətlə kimisə ad günü, doğum günü olanda gəlirlər burada fotosesiyalar edirlər. Çünki küçələr həqiqətən də çox gözəldir, şəkillər çox maraqlı görsənir. Həmçinin də elə insanlar var ki, sırf məsəl üçün Bakıda olan belə bir tarixi qəsəbənin tarixi ilə maraqlanırlar ki, yəni biz özümüz Azərbaycanda yaşayırıq, Bakıda yaşayırıq. Amma belə bir tarixi qəsəbənin olduğunu bilmirdik. Ona görə onlara məsəl üçün biz tur keçirik, onlarla bütün tarixi haqqında Balaxanın onlara danışırıq. Onlar da heyrətlənirlər, belə deyim, çoxsunu bilmirlər belə. Amma biz də bacardığımız qədər öz tariximizi, Balaxanın tarixini onlara, yəni başa salmağa, onlara danışmağa çalışırıq. Çox qədimi tarixi abidələr var, çox gözəl məkanlar var əslində bizim öz elə Abşeron yarımadasında olan qəsəbələrdə. Hal-hazırda ki o təmir işləri gedir və insanların hardasa cəlb eləyir o şəkillərlə və xod yenilənib gedim baxım görüm orada nə var. Orada mənim kimi bələdçilər də çalışacaq inşallah yeniləndən sonra. Onlar da yəqin ki, bütün tarixini, orada nə tarixi abidələr var, hansı dahi şəxsiyyətlər orada olub, yaşayıb, onlar haqqında məlumat verəcəklər. Onda laf dərin məlumat əldə etmiş olacaq inşallah. Dahilər dedin, hansı məşhurlar yetişib Balaxanda? Cahangir Cahangirov Azərbaycan məşhur xormeysteri, bəstəkarıdır. Fəxrimizdir, özü əslən Balaxanlı olub, Balaxanda yaşayıb, burada təhsil alıb. Onun adına burada bir küçə var, məktəb var. Bəli, hətta bizdə bir inşallah gəzəndə. Bəli, mən sizə gəzəndə də göstərəcəm. Bir daşdan musiqi alətləri var ki, muğam üçlüyü. Məsələn, Cahangir Cahangirova həsr olunub, daşdan hazırlanıb, qədimi daşdan musiqi alətləri hazırlanıb. Elmira Qafarova, yəni Azərbaycanın elmi xadimi olub. İzzət Bağırov Balaxandandır. Sidqi Mustafayev, irs folklorunu yaradan insan olub. Hal-hazırda Kamil Qədimzadə müğənni var, gənc müğənni. Hansı ki, onun babasının babası belədir. Burada ümumiyyətlə Balaxanıda məşhur milyoner olub. O cümlədən də, bəli, həmçinin dünyada 7-ci neft maqnatı olub özü. Təkcə, yəni milyonçuluqla əlavə, xeyriyyəçiliklə məşğul olan bir insan olub. Nəinki Balaxanı qəsəbəsi, hətta ümumiyyətlə ətraf kəndlərdə də onu bir xeyriyyəçi kimi tanıyırdılar və ona müraciət edirdilər həmişə ki, məsəl üçün, belə deyim də, nəyəsə bir məkan açır və yaxud mağaza açır və yaxud nəyəsə bir pula ehtiyacı varsa, ona yaxınlaşırdılar. Onun da bir məşhur sözü vardı ki, kampan verdiyini geri almaz. Adı əslində Əli Baxış Qədimov olub, amma ümumiyyətlə Balaxanıya gələn bir çox neft bulma zamanı, Balaxanıya gələn bir çox xarici kapitalistlər olub. Həmin o kapitalistlərlə, xarici insanlarla kampanyonluq edirəm, yəni əməkdaşlıq edirəm, çox deyirmiş və el arasında kampan deyə adı qalıb və ləqəb olaraq kampan deyə elə səsləndirirdilər onu. Yəni çox məşhur bir insan olub Balaxanda. İndi onun nəvəsi Kamil Qədimzadədir, müğənnidir. Nə yaxşı ki, Səkinə gəldin. Çox sağ ol, maşallah. Doğrudan da dolğun danışdın və yavaş-yavaş gəldik, çatdıq verilişimizin sonuna. Siz də sağ olun. Siz də sağ olun ki, qapını üzümüzə açdınız. Var olun ki, bax belə süfrəni açdınız. Azərbaycan xalqı o qədər qonaqpərvər bir xalqdır ki, 5-10 dəqiqənin içində bax bu süfrə hazırlanıb. Görün, əvvəldən bilsəydilər nələr olardı. Nələr olardı. Hə, Murad, mən istəyirəm sən sonda bir gözəl ifa edəsən, verilişimizi bitirək. Gələn cümə axşamı. Harada olacaq, kimin qapısını döyəcəyik, bu bəlli deyil. Bizi hər zaman, hər həftə 21-15-də izləyin ki, agah olasınız. Buyur, Murad. Bir axı mən fikirləşirdim, gördüm ki, belə hamı mehriban. Sizə demədir ki, bir balaca mehriban alə mansını ifa eləmək istəyərdim ki, üstümüzdən keçdi külək, üstümüzdən keçdi külək, şən zarafat şirin kərək. Biz mehriban ailəy, biz mehriban ailəy, gəlin dostlar deyək külək. Biz mehriban ailəy, biz mehriban ailəy, gəlin dostlar deyək külək. Gəlin dostlar deyək külək, Allah bütün Azərbaycan xalqını qorusun. Sağ olun, sağlıqla qalın, gələn həftə görüşmək ümidi ilə.